Yeni il yaxınlaşdıqca bayramın əsas atributu sayılan kükünar ağacı və yeni il aksesuarlarının alışına tələbat artır. Satışda hər zövqə uyğun müxtəlif ölçülü yolkalar var. Bəs cibimizə necə, uyğundur mu? Demək olar ki, keçən ildən bu ilə qiymət bu yeni il sistemində dəyişmir. Keçən ilə baxanda bu il baxandı. Alıcı deyir, qiymət qalxıb, satıcı isə təksib edir. Kükünar ağacı ölçüyə və zövqə görə dəyişir. 50 manata da var, 700 manata da. Satıcılar deyir, yaxşı ağacların qiyməti ucuz olmur. Ona görə də könlü böyük kükünar ağacı istəyənin əli cibində olmalıdır. Elə aksesuarlarda da həmçinin. Yolkalar ümumiyyətlə başlayır bizdə 30 manatdan, ta ki 500 manat, 600 manata kimi. O da ölçülərinə görə, modellərə görə dəyişir. Şarlar isə başlayır 3 manatdan, 35-40 manat arası dəyişir. O da içinin sayına görə və razmerinə görə dəyişir. 3 manata 10 metrə işıqlı. Yəni keçən ilə bu qiymət yoxdur. Satış günü, pərəkəndə onunla ucuzdur. Bunların da qiymətləri ən 150 manata, 110 manata. Uşaqda baba oyuncaqlar, belə maşınlar var, işıqları, mahnı oxuyan falan. Bunlar da 20 manat, 30 manat modelləri çoxdur. Yolkalarımız 75 manatdan başlayır. Yəni, iqruşkalarımızdan da 3 manatdan, 1 manatdan belə, 1 manatdan başlayır. Satıcılar müştəri azlığından da şikayətlənir. Xüsusən də onlayn ticarətə marağın artması birbaşa alıcılara təsir edir. Alıcılar isə marağın azalmasını qiymətlərinin artmasında görür. Bahadır. Çox bahadır, həddindən artıq bahadır, yaxın durmalı belə deyir. Yəni, indi cibimizə uyğun deyil demək olar ki. Yəni, almaq istəyirik, gəlmişik belə baxa-baxa çıxıb gedir. Şəkin çəkmə parşalara göstərəcək ki, yəni budur. Yəni, baxa çox bahadır. Ucuz olsa almalar. Keçən il alırdıq, məsələ üçün balacıdan elə danışım, alırdıq, məsələ 30 matazıdan, indi bu illəri 50 manatdan aşağı düşmürlər. Qeyd edək ki, şəhərin mərkəzində fəaliyyət göstərən mağazalarda yeni il atributlarının qiyməti daha bahadır. Burada hətta 4 rəqəmli qiymətə də rast gəlmək mümkündür. Şəfəq Abbas, Bəkir Həkimov, Space Xəbər.